avtomobildə nə olubdur? Avtomobilin qalovkanın prokaz qazını dəyişiblər və avtomobil qayıdıb yağı suya verir. Avtomobil Amerika istehsalı olan 1995-ci ilin Chevrolet Cavalier-idir, 2.2 motordur. İndi mən sizə prokaz qazını göstərəcəm. Prokazka yenidir, amma su yağa qarışırdı, kartelə dolurdu. Mən nəyi nəzərə çatdırmaq istəyirəm ki, prokazkanı dəyişərkən avtomobil prokazkası, qalovkan prokazkasını dəyişərkən usta nəyə nəzər yetirməlidir? Gördüyünüz kimi, burada bu avtomobil su ilə işlədiyinə görə buradakı bu kanallar hamısı çürümüşdür suyun təsirindən. Suda duzluq olubdur, nə olubdur? Deməli, çürümüşdür. Qalovkada nəyə yoxlamaq lazımdır? Əgər ustada belə bir daş yoxdursa, yəni düz, düpbələm düz daş yoxdursa da bunu yoxlamaq üçün sökülməlidir tam qalovkada, kollektorlar açılmalıdır, aparılmalıdır tokara, tokar yoxlanmalıdır. O, bu hallar bəzi avtomobillərdə elənməlidir. Deməli, qalovkanı indi mən yonmuşam bunu, burada bilinmir. Qalovkanı çıxardarkən birinci növbədə nəyə nəzər yetirmək lazımdır? Gördüyünüz bu kolitsaları var burada. Qalovkanı sökərkən həmin an burada kolitsanın izi qalır. Əgər kolitsanın izi qalmırsa, deməli, bir tərəfi oturub, bir tərəfində qara yerlər qarırsa, deməli, qalovkada əyrilik var. Bunu dəqiq bilmək üçün gördüyünüz bu daşınan su tökə-tökə, su tökərək, quru olmasın deyə su tökərək yonulur. Daşına yonma anı da belədir. Deməli, qabağa dalı elədikcə bir əlindən fırlayırsan. Nə bayədə barmaqlarınızı belə keçirəsiniz. Həmin an barmağınızı üzər, yalnız belə tutursunuz üst tərəfdə. Dala qabağı elədikcə, yonduqca əlinizlə bir andan fırlayırsınız ki, daşın bir tərəfi yiyilməsin, hər tərəfi yiyilsin. Tam deməli, bu hissələr görürsünüz, buralar deməli qara idi, prokatka oturmurdu bu hissələri. Biz bunu yonmuşuq, artıq hazırdır. İndi üzünü, cızıqlarını şirfovka eləyəcəyik və yerinə qoyacaq. Diqqətinizə görə çox sağ olun. Əgər nəsə bir sualınız hansısa avtomobil haqqında çəkiş istəsəz, müraciət edin, kommentarlarda yazın. Biz sizin üçün həmin videonu dərhal anında çəkib yerləşdirəcək səhifəmizə. Kanalımıza abunə olun, paylaşın ki, biz də belə videoları çəkək, sizə təqdim edək.